3 monoxlor propan 1,2 diol, qida yağlarının rafinasiyası, xüsusilə yüksək temperaturlu dezodorasiya proseslərində meydana gələn emal çirkləndiricisidir. Bu maddə yağların təbii tərkib hissəsi deyil, texnoloji proseslərdə meydana gələ bilir. Elmi risk qiymətləndirmələrinə görə uzun müddətli və normadan artıq məruz qalma, xüsusilə başda böyrəklər olmaqla insan sağlamlığına ciddi risk yaradır. Başqa bir heyvanlar üzərində elmi toksikoloji araşdırmaya görə kişi reproduktiv orqanlarına da təsir müəyyən edilmişdir. Lakin bu insanlar üzərində sonsuzluğun birbaşa mənbəyi kimi göstərilmir. Həmçinin Qida Təhlükəsizliyi Agentliyi tərəfindən yağlarda müşahidə olunan uyğunsuzluqlar bütün bitki və palma yağlarının təhlükəli olması anlamına gəlmir. Belə ki, risk konkret məhsuldakı səviyyədən, istehlak miqdarından və müddətindən asılıdır. Buna görə də idxalçılar etibarlı tədarükçü seçməlidirlər və məhsullar daima partiyalar üzrə laborator analizlərə cəlb olunmalıdır. Həmçinin izlənəbilirlik sistemi qurulmalıdır. İstehlakçılar isə məhsulları alarkən diqqət etməlidirlər, onların qablaşdırması tam olmalıdır, etiket məlumatları düzgün qeyd olunmalıdır və zəruri müşahidəedici sənədlərlə təqdim olunan məhsullar olmalıdır. Həmçinin aktanın ictimaiyyətlə paylaşdığı məlumatları daim izləsinlər və məlumatlı olsunlar.